Abşeron rayon polis idarəsi və ərazi polis orqanlarının əməkdaşları tərəfindən ötən gün hüquq pozmalara qarşı növbəti əməliyyat profilaktik tədbirlər keçirilib. Vətəndaşlarla aparılan profilaktik söhbətlərin nəticəsi olaraq 11-i Kalaşnikov avtomatı, 3-ü tapança və 50-si ov tüfəngi olmaqla qanunsuz saxlanılan ümumilikdə 64 odlu silah, 33 əl qumbarası və müxtəlif çaplı patronlar polisə könüllü təhvil verilib. Narkotiklərin qanunsuz dövriyyəsi və kultivasiyasına qarşı keçirilən əməliyyatlar zamanı isə 10 fakt aşkarlanıb, qanunsuz dövriyyədən küllü miqdarda narkotik vasitə və çətənək yolları çıxarılıb. Abşeron rayonunda uğurluq və digər cinayətlərin törədilməsinə görə axtarışda olan 9 nəfər saxlanılıb, isti izlərlə 26 cinayətin üstü açılıb. Qanunsuz küçə ticarəti, avaralıq və dirənçiliklə bağlı 188, xırda xuliqanlıq və talama ilə əlaqədar 93 fakt aşkarlanıb. Mülki axtarışda olan 29 nəfər müəyyən olunaraq aidiyyət üzrə təhvil verilib. Bununla yanaşı, Abşeron rayon polis idarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı yol hərəkəti qaydalarını pozan 315, spirtli içki və narkotiklərin təsiri altında avtomobil idarə edən 6, nəqliyyat vasitəsinin konstruksiyasında dəyişiklik edən 18, dayanma-durma qaydalarını pozan 216 sürücü inzibati məsuliyyətə cəlb edilib.